Reala baxsınız, Yasaman rayon məhkəməsində Qarabağda döyüşmüş Livanlı muzlu terrorçu Elcekciyan Vikin Abrahamın növbəti məhkəmə prosesi keçiriləcək. Məhkəməyə prosesinə artıq sayılı dəqiqələr qalıb, daha dəqiq 11-in yarısı məhkəmə prosesi başlayacaq. Qeyd edək ki, hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçiriləcək bugünkü iclasda. Vikenin müdafiəçisinin çıxışı və təqsirləndirilən şəxsin son sözü eyni zamanda həmin Vikenə oxunacaq hökmün oxunacağı gözlənilir. Qeyd edək ki, Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı məlumata əsasən Viken 42 yaşlı Livan vətəndaşı Viken Abraham Qarabağda döyüşüb $2500 müqabilində və o Azərbaycana qarşı terrorçu əməllərdə ittiham edilir. Bundan əvvəlki prosesdə iyunun 8-də keçirilmiş məhkəmə prosesində dövlət ittihamçısı bütün bu əməllərə görə Vikenin 20 il azadlıqdan məhkum edilməsini istəmişdi. Qeyd edək ki, həm də Abraham Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham olunur. Bugün də elə məhkəmə prosesi davam etdiriləcək. Siz isə reala baxın, realda qalın. Ən son xəbərləri sizə real çatdıracaq.